Yevlax şəhər mərkəzi bazarı aparılan yenidən qurma işləri nəticəsində müasirləşib. Bazar müasir görkəmə gətirilib. Alışveriş üçün rahat şərait yaradılıb, antisanitariya vəziyyəti aradan qaldırılıb. Ətraflı növbəti süjetdə. Yevlaxda aparılan quruculuq işləri rayonun mərkəzi bazarından da yan keçməyib. Son bir ayda burada bir sıra yenidən qurma işləri aparılıb. Bazarda əvvəllər pərakəndə şəkildə çadırlardan hazırlanan örtüklər müasir talvarlarla əvəzlənib. Satış üçün nəzərdə tutulan piştaxtalar tam yenilənib. Burada aparılan rekonstruksiya işləri satıcıların rahatlığına səbəb olub. Hər şey düzəlib şuralarda. Vallahi yalanı yoxdur. Qazandığımızı verirdi çadırlara. Hamısı külək zad cırırdı. 2 gündən bir 10 manat, 15 manat çadıra pul verirdi. İndi maşallah, hər bir şərait yaxşıdır, güzarandakı laf əladır. Mən Yevlaxda belə şərait görməmişəm. İndi şükür Allaha, yerli hökumətlərimizi, qarı keç millət qaydına qalanlarımızı, Allah canlarını sağ eləsin. 28 ildir bazarda mən fəaliyyət göstərirəm, işləyirəm. Görmədiyimiz şəraiti indi görmüşük. Gözəl şəraitimiz eliflər. Yevlax şəhər mərkəzi bazarında istər meyvə tərəvəzin, istərsə də geyim əşyalarının satışı şöbələrində yaradılan genişlik buraya üst tutan alıcıları razı salır. Çox genişlənib, haracan desən təzə rəhbəri çox gözəl şərait yaradıb, hər şey parıqlayınandı, çox razıq, əla, əla, Allah köməklər olsun. Bazarın hazırki durumu necə? Nə deyə bilərik? Əvvəllər navest yox idi, indi navest çiçəkləri. Laf əla, laf əla. Millət laf əla. Haqq üçün danışırsan. Hamısı yaxşı. Əla, əla, yaxşı. Bazarda sanitar gigiyenik qaydalara tam əməl olunduğunu deyən Yevlax şəhər mərkəzi bazarının baş nəzarətçisi Lətif Şahverdiyev bildirib ki, bazarda yeniliklər davam edəcək. Qabaq antisanitariya idi, qabaq navestləri yox idi, azraqlı vəziyyətdə idi, pis vəziyyətdə idi. Şükür Allahın bu iki gündə. Hal-hazırda bu iki gündə bir navest burada tikilibdir. Biri aşağıda kartof navesi tikilibdir, şumotka navesi qurulubdur, hal-hazırda hələ bir genel naves qurulmalıdır, hələ qurucu işləri qabaqda var. Qeyd edək ki, yaxın gələcəkdə mərkəzi bazardakı bütün satış obyektlərinin üstünün müasir örtüklərlə örtüləcəyi gözlənilir. Elmir Həsanov, Eşkin Əhmədov, LTV, Yevlax.